Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala abdillahi ve resulih ve safiyyihi ve habibih ve hafizi sirrih ve mübelliği risalatih. Seyyidina ve nebiyyina ve mevlana Ebul Kasım el-Mustafa Muhammed. Ve alâ ehl-i beytihi t-tayyibin t-tahirin el-ma'sumin el-mukerremin. Siyum el-hüccah beqiyyetillah fil-eradîn. Ruhi ve ervâhul âlemîn liturâbi meqdemihil fidâ ve la'natullah alâ e'adâihim ecme'in. من الآن إلى قيام يوم الدين أعوذ بالله من الشيطان الرجيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. İmam Sadık Aleyhisselam peygamberden bu hadisi nakleliyor. Ki peygamber buyurur, Ramazan ayına bağlı ümmetle peygamberin bir neçe hutbesi var. Ve bu hutbeni, daha doğrusu bu hadisi peygamber danışıp İmam Sadık Aleyhisselam İslam peygamberinden nakledir. Bu hutbeden belli olur ki Ramazan ayının bendelere, müminlere hususi rahmeti var ve her bir oruç tutan bu ayda öz tutumu kadar bu rahmetten faydalanabilir. Buyurur, Şehr-i Ramazan huve şehrullah. Şehr-i Ramazan ve huve şehrullah. Sözü böyle başlayır peygamber. Buyurur, Ramazan ayı Allah ayıdır. Şehrullah'dır, Allah ayıdır. Bu ne mənadadır? Bu o mənadadır ki, Allah bu ayda öz bəndələriyle elə bir müamilə eləyir ki, 11 ayda heç zaman belə bir müamilə eləmir bəndələriyle. Allah'ın xüsusi rəhməti var bu ayda. Allah ayı sözünün mənası budur ki, Allah'la bu ayın sıx əlaqəsi var. Bu ayda Allah'a bağlanmaq çox asandır. Allah'la əlaqə çox qısalır bu ayda. Yəni məsafə qısalır mənəvi mənada. Bu ay Allah'a bitişidir, Şəhrullahdır. Şəhrullah yəni Allah ayıdır. Ramazan ayı bir qab kimidir. Allah öz rəhmətini və bərəkətini, məğfirətini o ayda bu qabın içində biz insanlara göndərir. Heç bir ayda bu qədər Allahın geniş rəhməti yeryüzünə nazil olmur. Heç bir ayda. Göyün rəhmət qapıları bu ayda insanların üzünə açılır. Və huvə şəhrun yuzaifullah fihil hasenat. Bunu da peygamber buyurur. Buyurur, bu belə bir aydır ki Allah bu ayda savabları artırır. Yaxşılıqların savabını artırır. Sübh namazı 2 rikətdir. Zöhr 4 rikətdir. Əsr 4 rikət, şam 3, xiftən 4. Cəmi neçədir? 17 rikət. Şaban ayında, Rəcəb ayında, Məhərrəm ayında, Zilhiccə ayında kim bu 17 rikət namazı qılırsa, nami əməlinə 17 rikət namazın savabı yazılır. Bundan əlavə heç nə yazılmır. Amma Ramazan ayında hədislərdə var 70 bərabər yazılır savab hər namaz üçün. Hər rikət üçün nə qədər savab artıq olur. Allah hər bir savabın qiymətini, dərəcəsini bu ayda artırır. Necə təbiətdə var? Allah təbiətdən misal çəkir Quranda. Buyurur, kəməsəli həbbətin əmbətət səbə sənabil fi kulli sumbulətin miətü həbbə. Buğdadan danışır, buğda dənəsi torpağa düşür, ondan 7 dənə sümbül çıxır bir dənədən.
O dənindən 7 dənəsi çıxır və hərəsində də 100 dənə buğda. Cəmi nə qədər olur? Bir buğda neçəyə çevrilir? 700-ə. Necə təbiətdə bu hadisə var, belə hadisələrdən var. Allah bunu mənəvi məsələlərə misal çəkir. Məna aləmində də belədir. Allah istədiyi zaman bəndələrin ibadətlərinin savabını artırır. Bunu çox işitmişsiniz. Bir ayəyə bir Quran xətm eləmək savabı yazılır Ramazan ayında. Amma bəzi hədislər var. Quran oxuyanda Quranın hər hərfinə bir Quran xətm eləmə savabı var. Belə hədislər də var. Yəni bir insan Quran oxuyursa Ramazan ayında Quranı xətm eləyə bilirsə, yaxşı oxuyanlar azı günə bir cüz oxusunlar. Yaxşı oxuyanlar azı bir cüz günə oxusunlar ki, Quranı bir aya tam xətm eləyə bilsinlər. 30 günə 30 cüz Quranı tamamlaya bilsinlər. Kim ki yaxşı oxuya bilir. Amma zəif oxuyanlar hərəsi öz həddində. Hər hərfinə bir Quran xətm eləmə savabı Ramazan ayında yazılır. Və insanı gərək bu təəccübləndirməsin. Allahın kərəmi, Allahın rəhməti və məğfirəti çox böyüdür. Və Allah deyir ki, heç kəs məndən haqqı yoxdur soruşa ki, nəyə görə belə eləyirsən? Çünki Allah bəndələri ilə, rəhməti ilə davranır. Və bütün bu savablar qiyamətdə tərəziyə qoyulanda onda biz başa düşəcək Ramazan ayı nə imiş. Və əmmə mən səqulət məvazinu, فهو في عيشة راضية. Quran buyurur, kimin tərəzisi ağır gəlsə, o xoş bir həyatda yaşayacaq. Onun həyatı sevincəy olacaq, şad olacaq. Tərəzi ağır gələn insanlar xoşbəxt insandır və həmin qiyamətdə bizim 6000 Quran oxuma, xətm eləmə savabını gətirib o tərəziyə qoyanda biz onda anlayacağıq ki, Ramazan ayının əzəməti nə qədər imiş. Ondan sonra Peyğəmbər buyurur və yəmhu fihi səyyiat. Elə bir aydır ki, bu ayda günahlar, pisliklər məhv olur. Allah məhv eləyir. Demir, bağışlanır. Demir, Allah bu ayda günahları bağışlayar. Buyurur ki, məhv olur. Namı əməlindən silinir, yoxa çıxır. Aradan gedir. Minlərlə günahımız olsa əgər, İndiyə qədər eləmişik. Ramazan ayının hilalı doğanda buyurur ki, heç tövbə eləməmiş Allah bütün namı əməlində olan günahları bağışlayır, məhv eləyir, aradan aparır. Allah bu ayda bağışlanmağı asanlaşdırır. Ramazan ayının hilalı doğan kimi ki, inşallah bu axşam Ramazan ayı daxil olacaq. Namı əməlimizi açasan, orada bir dənə günah qalmayıb. Allah məhv eləyib o günahları. Namı əməllərdən günahlar silinib. Allah Quranda da buna dəlil gətirir. Buyurur ki, pislikləri məhv eləyib yerinə yaxşılıqlar yazar o. Bu çox bu məzmunda hədislər var. Qiyamət günündə bəndə namı əməlini açar, əməl dəftərini açar. Deyər ki, düzdür ilahi, bu mənim savablarımdır. Mən bilirəm nə işlər görmüşəm. Mənim yaxşı işlərim burada yazılıb. Amma bir məsələ var ki, mən pis işlərimi burada görmürəm. Mən günahlarımı görmürəm. Mən elədiyim günahlardan xəbərdaram. Amma namı əməlimi baxıram, görürəm, heç o günahlar yazılmayıb. Bəlkə bu mənim namı əməlimdir, mənim əməl dəftərimdir. Allahdan nida gələr ki, düz deyirsən, pisliklər də yazılmışdı, amma biz məhv elədik o pislikləri. Və Allah bunu Ramazan ayında məhv eləyir. Bir neçə məqamda, bir də Ramazan ayında. Mübarək Ramazan ayında bütün günahlar məhv olur. Allah buna qadirdir. Mən keçən cümə danışdım. Bu hədisi danışdım, keçən cümə. Ki bir müşrikin iman gətirməsi ilə bağlıdır. Əmali kitabında Şeyx Tusi yazıb bu hədisi. Deyir, həmin o ərəb gəlir, kəlmə-i şəhadət deyir, müsəlman olur. Ondan sonra bir faciə başına gəlir, dünyasını dəyişir. Dünyasını dəyişir, Peyğəmbər onu dəfn eləyəndə
O müşrik ki təzə müsəlman olub, iki rikət namaz qılmayıb hələ. Peyğəmbər onu qəbrə qoyanda üzündən öpür, deyir ki, xoş halva nə asan, rahat getdin cənnətə. Heç iki rikət namaz qılmamış cənnətə getdin. Allah belə bir Allahdır ki, bəhanəyə bağışlayıb. İki kəlməyə, şəhadətin kəlməsi ilə cənnətə daxil oldu. Keçmiş günahların hamısını məhv elədi Allah. Doğrudan da insafsızlıqdır ki, insan bu cür Allah'la ünsiyyət yaratmaya. Belə bir Allah ki, bir ay daxil olan kimi bəndələrinin günahlarını bağışlayır. Bizim bir qohumla, dostla, yoldaşla bir ixtilafımız, bir söz söhbətimiz olanda ayla, illa davam edir bəzən. Vasitəçilər gəlir, biz barışmırıq, söz elə hey, uzana uzana qalır. Ən azından görürsən, ürəyimizdə nəsə qalır. Amma minlərlə deyim mənə günah elə, üsyan elə, bircə dəfə mənim qapıma gəl, heç gəlmə, Ramazan ayında başda oruç tutmağa mən səni bağışlayayım. Bütün günahları bağışlayayım, məhv eləyim hamısını. Ondan sonra buyurur, və huva şəhrul bərəkə, Peyğəmbər buyurur, Ramazan ayı bərəkət ayıdır. Biz bərəkəti çox vaxt maddi məsələlərə aid edirik, ruzuya aid edirik, başqa məsələlərə aid edirik. Allah müxtəlif şeylərə bərəkət adını aid edir, bərəkət xüsusiyyətini. Quranı məsələn bərəkətli mübarək kitab adlandırır Allah. Bərəkətin mənası bilirsiniz nədir? Yəni insana çox mənfəəti olan şeyə bərəkətli deyərlər. Bir şeyin ki insana çox mənfəəti var. O şey bərəkətlidir. Allah özü üçün də Quranda buyurur, təbarək Allah, Allah mübarəkdir, bərəkətlidir. Allahın bərəkətliliyi nə mənadadır? Yəni, mənfəətin insanlara xeyrin mənbəyi Allahdır. Aza çox verən Allahdır. Rəcəb ayının duasında oxuyuruq ki, Ya mən yu'til kəsirə bil qəlil. Ey o Allah ki, az əmələ çox mükafat verirsən. Heç nə eləməmişik biz. Amma qiyamətdə deyir, Allah bizə mükafat verəndə, deyirlər, möminlər şad olacaq, sevinəcək, heç hədislərdə var ki, möminlər xəcalət çəkəcəklər. İnsanların vücudunu xəcalət hissi bürüyəcək, çünki elədiyinlə mükafata baxacaq, görəcək ki, böyük fasilə var. Mən neynəmişəm, mənə nə veriblər. O verilənlə olunan əməlin arasında olan fərqi orada biz görəcəyik. Odur ki, Allahın vücudu da bərəkətlidir. Ramazan ayda bərəkətli aydır. Möminlər üçün çox mənfəətlidir. Bu bir aydır, amma bir il ərzində bizi bu ay saxlayır günahlardan. Uşaqlara xüsusən peyvənd vururlar. Peyvənd onun üçündür ki, xəstəliklərdən qorusun. Orucun mənası, bir mənası da budur ki, illi peyvənddir, mənəvi günahlar qarşısında bir il səni qoruyur. Siz deyə bilərsiniz, axı mən keçən orucluqdan bu orucluğa qədər günahlar eləmişəm, orucluq bəs məni niyə qorumayıb? Amma inanın ki, əgər bu bir ay orucu olmasaydı, günahın əlində əsir qalardıq. Gör, nə qədər bizim əlimizdən tutub, bizim özümüzün xəbərimiz yoxdur. Oruçluq il ərzində, bütün il ərzində, günah məqamında bizim əlimizdən neçə dəfə tutubsa, bizim ondan xəbərimiz yoxdur. Oruc insanı cəhənnəmdən uzaqlaşdırır. Hədislərdə var, cənnətin yolu, sirat cəhənnəmin içindən keçir. Cəhənnəmin içindən hamı keçəcək hədislərdə var. Cəhənnəmi görüb cənnətə gedəcək. Yəni, yol cəhənnəmdən keçir, gedir cənnətə. İndi yəqin ki, bu sözlərin hamısının bir mənası var. Oturub axtarsın, danışsın, görərsən ki, mənası var. Yəni, cənnətin yolu cəhənnəmdən keçir, yəni nədir? Onun mənaları var. Amma bunu demək istəyirəm ki, möminlər ki, cənnətə gedəndə cəhənnəmin içindən keçib gedəcəklər, bu cəhənnəm odu möminləri yandırmamaq üçün sipər lazımdır insana. Peyğəmbər buyurur ki, oruc cəhənnəm odu qarşısında sipərdir. Oruc qiyamətdə o cəhənnəmdən biz keçəndə səbəb olacaq ki, o od bizi yandırmasın. Yəni cəhənnəm odunu oruc bizdən uzaqlaşdırır. Oruc qoymur insanı yanmağa.
Ondan sonra Peygamber buyurur ve huve şehrut tevbe. Bunlar hamısı Ramazan ayının adlarıdır. Buyurur bu hem de tövbe ayıdır Ramazan ayı. Tövbe ayıdır. Allah tövbe eləyəndən sonra bəndəni bağışlayır. Heç keçmiş günahlarını başına da qalxmır. Ki keçən Ramazan ayında da tövbe elədin. Nə oldu sözün üstündə dayanmadın. Yox Allah deyir mən bağışlayaram. Ondan sonra da günah haqda danışmaram bəndəmlə. Söz gətirmərəm ortaya ki sən niyə sözü pozmuşdun filan. Allah günahları bu ayda bir tövbəyə bağışlayır. Və huva şəhrul inabə. Bu qayıdış ayıdır. Yəni biraz maddiyyat dönün, kalbinizi Allah'a taraf yöneldin, Allah'a taraf kaydın. Bir addım Allah'a taraf atarsan, Allah 10 addım sana yakınlaşar. Bir addım kim Allah'a taraf atarsa, Allah'la bendenin münasibetleri karşılıklıdır. Bir nefer geldi dedi, İmam Sadık Aleyhisselam'a dedi. Dedi, ağa ben bilmek istedim, sizin yanınızda hürmetim ne kadardı? İmam buyurdu ki, benim senin yanımda hürmetim ne kadardırsa, senin de hürmetin o kadar. Sen beni çok istiyorsan, ben de seni çok istiyorum. Sen bana hürmet edip, benim sözüme bakırsan, günah eləmirsən, ben de sana hürmet edirəm. Sen benim yanımda olmak istiyorsan, kıyamette ben de senin yanımda olmak istiyorum ve seni öz yanıma aparacağım. Hadislerde var, kim istiyor bile Allah yanında hürmetin ne kadardı, baksın Allah'ın onun yanında hürmeti ne kadardı. Biz Allah'a taraf attım, ataq, mümkündür ki Allah bize taraf qayıtmaya. Ve huva şehrul məğfira. Bu da bağışlanmağın başka bir adıdır. Peygamber buyurur Ramazan ayı məğfirət ve bağışlanma ayıdır. Ondan sonra buyurur ve huva şəhrul itqi minən nar. Bu cehennem odundan azad olma ayıdır. Bu ayda her gün dəstə dəstə insanlar cehennem odundan azad olurlar. Ramazan ayının axırıncı gecəsi olanda bayram gecəsi. İmam Səccad evde olan xidmətçiləri toplayardı. Deyərdi, mən dua eləyərəm, eləyim. Siz de amin deyin, iftar açmamışdan qaba. İmam Səccad da bilirsiniz ki, qulları çox olardı İmam Səccadın. İmam Səccad qul alıb azad eləyərdi. Bunu çox danışmışıq ki, evində qulları saxlayıb İslam marifini çatdırardı və ondan sonra azad eləyərdi. Tir toplayardı bütün evdə olan o xidmətçiləri, ondan sonra deyərdi ki, mən dua eləyim, siz də amin deyin. Ağlaya-ağlaya əlin qaldırardı, deyərdi, ilah Ramazan ayının son gecəsidir, məni bağışla, məni cəhənnəm odundan azad elə. Məni cəhənnəm odundan azad edir. Onlar da amin deyəndə deyərdi ki, siz amin özündən mənim boynuma haqq qoydunuz. Sizin hamınızı Allah yolunda azad edirəm. Azad edirdi, ağlaya-ağlaya deyərdi ki, İlahi, sən də məni cəhənnəm əzabından azad elə. Peyğəmbər buyurur, Ramazan ayı elə bir aydır ki, insanlar cəhənnəm əzabından azad olarlar. Bu şeylərə siz şək eləməyin. Şübhəsiz ki belədir. Ay doğan kimi Allah cəhənnəm odundan azad eləyir. Allah bərayət verir ki bu insana cəhənnəm odu haramdır. Oruç tutanlara belədir. Vəl-favzi bil-cənnə. Hədisin axırına çatırıq. Buyurur ki, Ramazan ayı cənnətə qovuşmaq ayıdır. Cənnətə qovuşmaq Ramazan ayında asan olur. Bir ay insanı cennetə qovuşdura bilər. Bəli, bu ayın bir saati adamı cennetə qovuşdura bilər. Şeytan dedi ki, şeytan elə ki, Adəmə səcdə eləmədi. Allah onu öz rəhmətindən qovdu. Allah onu qovanda o möhlət istədi Allahdan. Möhlət istədi. Möhlət istəyəndə dedi mənə qiyamət gününə qədər möhlət ver. Allah buyurdu ki, Quranda var bu. İnnəkə minəl munzərin. Sən izin verilmişlərdənsən. Yəni sənə möhlət verdim. İndi icazı alıb. Və bilir ki Allah dedisə ki belədir, belədir də söz verib ki sənə möhlət verdim. Ondan sonra dedi ki, şeytan, onda mən də sənin bəndələri
senin yolundan azdıracağım. Öyle ki, indi ki mənə möhlət verdin, da söz verdin, bilirəm ki bu möhləti verəcəksən. Mən də sənin bəndələri sənin yolundan uzaqlaşdıracağım. Allah cavab verdi ki, get ne bacarırsan, necə bacarırsan azdır. Mən də hər günahına görə tövbə qapısı açacağım onun üzünə ki bir dəfə tövbə eləyib bağışlayacaq. Sən zəhmət çəkib onu günaha çəkəcəksən, mən tövbə qapısını üzünə açacağım ki, o günahdan sonra tövbə eləyəcək, mən onu bağışlayacağım. Get kimi nə bacarırsan, get elə. İmam Səccad bunu tövbə haqda danışır, deyib, bəs qiyamətdə bir adam ki, bağışlanmayıb ölsə, o zaman nə üzr olacaq? Nə üzrü olacaq? Hansı üzr gətirəcək? Sən tövbə adlı bir qapı açmışsan insanların üzünə, ki hər zaman gəlin bağışlayım, bu qapıya girməyən adam qiyamətdə nə üzr gətirə biləcək, nə bəhanə gətirə biləcək. Belə bir Allaha insan gərək ibadət və itayət eləyə. Belə bir Allahla bu ayda, mən keçən dəfə dedim, barışmaq aydı. Allah bizi çağırıb, inşallah axşam Ramazan ayının hilalı doğandan biz bu aya daxil oluruq. Mən ayın əvvəlidir, inşallah yəqin ki söhbətlərimiz olacaq. Bir məsələyə sizin diqqətinizi çəkmək istəyirəm. Fikirləşirəm ki bu məsələnin də deyilməsinin əhəmiyyəti var. Yəni biz adətən bu ayda rəhmətdən, bərəkətdən danışırıq. Bu çox yaxşıdır və insanda bu ayda ümid yaransa ki mən bağışlanacağam, bu çox gözəldir. Bu ümid gözəl bir şeydir. Amma mən sizə tövsiyə eləyərdim. Bir qardaş kimi tövsiyə eləyərdim ki, bu ümidin yanında bir nigarançılıq da olsun sizin ürəyinizdə. Buna da hədis var, mənim əlimdə dəlil var. Bir gün Peyğəmbər ki, danışdı Ramazan ayından, deyəsən Əbu Zər idi, deyəsən, səhv eləmirəmsə. Əbu Zər dedi ki, ya Rasulallah, bu nə gözəl aydı. Peyğəmbər buyurdu, düzdür, gözəl aydı, amma şərtlərinə əməl eləmək də biraz çətindir. Ma əşəddə hazihi şurud dedi, bu şərtlərə Ramazan ayının hörmətini saxlamaq çətindir. Mənim sizə tövsiyəm budur ki, bu rəhmətə ümidin yanında bir nigarançılıq da olsa bizim ürəyimizdə yaxşıdır. Çünki buyurub Peyğəmbər, ən bədbəxt insan o insandır ki, Ramazan ayı gələ gedə o bağışlanmaya. Yaxşı olar ki, bir an hərdən beynimizdən keçə ki, nə badə Ramazan ayı gələ gedə Allah məni bağışlanmaya. Hərdən bir bunu da fikirləşək. Hərdən bu tərəfində fikirləşək. Çünki Ramazan ayının heybəti, Ramazan ayının əzəməti qəlbdə olsun ki, elə bu halət ki var insan nicarandır, ki görəsən mən bağışlanacam ya yox, bu halətdən Allahın xoşu gəlir. Bu nicarançılıq bizim hər gün özəki, necə deyim, istirabın bəzi növləri var, adama əziyyət verir. Dünyanın istirabları belədir. Adam istirab çəkir, narahat olur. Amma bu istirab həm istirabdır, həm də şirinliyi var. İnsan nicaran qala ki, görəsən Ramazan ay gəlib gedəndən sonra mən nə halda olacağım. Və bu nicarançılıq halı insanın tərəqqisinə xidmət eləyir. İnsanın irəliləyişinə xidmət eləyir. Ramazan ayı, bunu təkrar-təkrar demişəm, bir daha deyirəm, ibadəti deyirlər ədəmi ibadətdir. Ədəmi ibadət nədir? Yəni, Ramazan ayında insan mələklər aləminə yaxınlaşır. Yəni Ramazan ayında əmr yoxdur, nəhi var. Elə yoxdur, eləmə var və bunun üzərində düşünsöz görərsiniz ki, insanı insan eləyən eləmə əmrinə itaət eləməsidir. İnsan nə qədər eləməməyi bacarsa, elədiyi əməllərin keyfiyyəti bir o qədər çox olar. Ramazan ayı bizə eləməməyi öyrədir ki, çəkinmək gücü bizdə bu ayda yaranır. Ona görə o ibadətlər içində yalnız orucluqdur ki, Allah onu özünə aid bilib. Çünki fəna qoxusu verir Ramazan ayının orucu. İnsan fəna olur Allahda. İnsan nə qədər istədiyini eləmirsə, bir o qədər mənəvi aləmlərə yaxınlaşır. Odur ki, Allah buyurur ki, Fə innəhu li ya əssəvmu li və ənə əczibih ya uczabih. Oruc mənim üçündür, mükafatını da özüm verəcəm. Bəzi alimlər deyir, özüm verəcəm demir. Allah deyir, özümü verəcəm oruç tutanlara. Oruç tutanlar mənim özümə qovuşacaqlar. Mən özümü onlara bəxş eləyəcəm. Və bu ayın əzəmətini dərk eləmək üçün gərək onun bir qədər qorxusu bizim ürəyimizə daxil olsun. Ramazan ayı əzəmətli bir qonaqdır. Hörmətli bir qonaq. Bugün deyələr bizə ki, Peyğəmbər sizə qonaq gəlib və hər gün sizin yanınızda olacaq. Hara getsəz sizlə olacaq. Necə özümüzü yığışdırarıq?
Peygamber mənə baxır, Peygamber mənlə yol gedir. Hərçənd biz bilmirik, onlar doğrudan da elə onsuz da baxırlar bizə. Biz başa düşmürük. Bizə Allah başa salır ki, İmam Zamanın huzurundasınız. Sizə nəzər eləyir, baxır, biz başa düşmürük. Sözüm budur ki, Ramazan ayına belə yanaşaq. Elə bil ki, və həqiqət də belədir. Elə bil ki, yox, elə mən necə deyirəm elədir. Bir əzəmətli bir qonaq gəlib, hörmətli bir qonaq gəlib və hər an bizləndir. Hər an bizə nəzər eləyir. Çox rahat dostlaşmayaq Ramazan. Ramazan ayının həm də əzəmətini dərk eləyək, böyüklüyünü dərk eləyək. Biz elə xoşlayırıq ki, hamı ilə bir dəqiqənin içində aramızı düzəldək, düzəldək aramızı, amma bilək ki, Ramazan ayının taytuş münasibətində olmayaq. Ramazan ayı bir əzəmətli aydır, o daxil olub və hər an onun əzəmətini hiss eləyək. Kimsə bizə acı söz deyəndə, cavab vermək istəyəndə deyək Ramazan ayıdır, Ramazan ayının hörmətinə mən cavab vermirəm. Mən bu hədisi çox demişəm, deyim, sözümü də tamamlayayım. Peyğəmbər Şəbaniyə xütbəsini danışır, gözəl xütbədir, tapa bilsəz oxuyun, tərcümə də olunub o xütbə. Ramazan ayında filan qədər savab var, filan əməllər var, Ramazan ayı haqda danışır, danışır, danışır. Hamı oturub, ələləssalamda oturub. Birdən ələləssalam işarə edir ki, ya Resulallah, sualım var. Siz təsəvvür edin, istisnai hallardır da bu. Danışan Peyğəmbər ola, soruşan ələləssalam ola. Yəni, sualı Həzrət Əli verir, cavabı da Peyğəmbər. Soruşur ki, ya Resulallah, sualım budur ki, ən fəzilətli əməl bu ayda hansıdır? Ən fəzilətli əməl. Mən Quran oxusam yaxşıdır, məsələn, namaz qılsam yaxşıdır, zikir desəm yaxşıdır, hansı əməl daha yaxşıdır? Cürbəcür əməllər var, hansı daha fəzilətlidir? Peyğəmbər belə cavab verir ona, ələləssalama, buyurur ki, bu ayın ən fəzilətli əməli günah işlərdən və günah fikirlərdən uzaq olmaq. Bu ayın fəzilətli əməli dua oxumaq, Quran oxumaq deyir, hərçənd ki, dedik nə qədər savabı var. Təbii ki, insan Quran da oxumalıdır, dua da oxumalıdır. Amma ən fəzilətlisi budur ki, insan haramdan, günahdan çəkinə, şübhəli sözlərdən çəkinə, bir qədər qoyaq qulağımız dincəlsin, ruhumuz dincəlsin, dilimiz dincəlsin. Danışmayaq başqa ayda danışdığımız sözləri. Eşitməyək başqa ayda eşitdiyimiz sözləri, bir qədər istirahat verək, ruhumuzu bu nəfsimizin əlindən amanda saxlayaq. Çünki bilirsiniz, axı, Peyğəmbər buyurub, Ramazan ayı daxil olanda şeytan zəncirlənər. Şeytan zəncirlənər, deməli, ruh onun əlindən biraz amanda qalar. İnsan ruhundan əl çəkər. Bu yandan da oruc halında nəfsi də sən sıxırsan, onu da zəncirləyirsən. Çünki o hər an istəyir səndən nəsə vermirsən. Deməli, bu iki düşmən ki var, biri şeytandır, Allah zəncirləyər, biri də nəfsdir ki, biz onunla mübarizə aparıb onu zəiflədirik. Təbii fürsət yaranır ki, insanın ruhu bir qədər göyə qalxsın. Çünki nə şeytan var, nə də nəfslə də mübarizə aparıb onu da dəf edirsən, ruhun yuxarı qalxmağına istisna şərait yaranır. İstisnai şərait yaranıb. Bu bir ayda. Və bunu da yadda saxlayın ki, bizim ən gözəl halımız Ramazan ayında olan halımızdır. Bundan ayına bizim halımız olmayacaq. Və gələn il bu vaxta qədər bütün taleyimiz bu ayı necə keçirəcəyimizdən asılıdır. Odur ki, diqqətli olaq, odur ki, bu aya diqqətlə yanaşaq, hörmətlə, izzətlə yanaşaq. İnşallah mümkün qədər də çalışarıq ki, bu məclislərdə elə sözlərdən danışaq ki, təkan versin bizim günahlardan çəkinməyimizə, bizim Allaha yaxınlaşmağımızda. İnşallah sabahdan baxarıq ki, hansı mövzu ətrafında danışarıq. Allah bu ayın feyzindən bizləri bir nəsib eləməsin inşallah. Allahümme inna nəsəlükə və nəd'uk bismikəl azimil əəzəm, əl-əəzzil əcəllil əkrəm və bil Hüseyni ya Allah, ya Allah, ya Allah, ya Allah, ya Allah, ya Allah, ya Allah. Ya Allah, ya Allah, ya Allah. İlahi əllərimizi naumid qaytarma. Amin deyən dilləri lal öldürmə. Bağışlamamış bizi bu dünyadan aparma. Amin.
Amin. Mübarek olan Ramazan ayının feyzinden, onun saatlerinin, günlerinin feyzinden bizi bir nesip eleme. Amin. Allah bizi Qadir gecelerinin feyzinden mehrum eleme. Amin. Allah bizi bu ayın bağışlananlarından karar ver. Amin. Allah bizi şeytan, nefsi emmare şerrinden hifz.